Salam, hər vaxtınız gözəl izləyicilər. Mən Maksur Mahmudov, həmişəki kimi bu günləri yenə mən bu gün eşitdim ki, bizim şanlı ordumuz, bizim igid balalarımız, qardaşlarımız artıq Laçına doğru gedirlər. Doğrudan da adam hər gün eşitəndə ki, 21-dən çox kəndi bir gündə alıblarsa, doğrudan da bizim orada vuruşan balalarımızın Allah canını sağ versin, xatabaladan uzaq olsunlar. Bugünkü günə kimi şəhid olanlarımıza Allah qəni qəli rəhmət eləsin, onların turpağı nurla dolsun. Hə, ki, gəlin keçək əsas məsələyə. Ramin Yusuf, Köhnə Daxili İşlər Naziri, bu günlərdə səhv eləmirəmsə, Təhlükəsiz Şurasının üzvlərindən birisən. Harada gizlənmirsən? İki oğlun generaldır. Biri MVD-də, səhv eləmirəmsə, İstintaq İdarəsinin rəisi olmalıdır. O, birisi də yenə bir yandadır. Niyə sən balaların bu günləri cəhvə bölgəsində dövürdülər? Axı, sən Qarabağlısan, sən axı Xocalıdansan. Gör, nə qədər erməni dıraları Xocalıda o faciə törədən vaxtı. Nə qədər sənin qohum ərəbandan bəlkə də orada qırılanlar var. Niyə bir kükünə kimisin sən, hə, Ramin Yusuf? Niyə? Çünki başın qatışır Lökbatandakı meyvəliyə, Çobanzadadakı bütün restoranlara, hamısı səninkidir. Heç hamısı qeyrətin olsun. Sənin oğlanların bizim rəhmətli Azərbaycanın milli qəhrəmanı, yəni Polad Həşimovdan artıq zat döyürlər. Göndər oğlu da, əsr Qarabağlasan, sən göndərməlisən oğlu ora. Nə qədər sən Qarabağda, doğrudan da Qarabağ burunda vaxtı ikən vuruşan amonçularımızı, nə qədər Qarabağ burunda və indiki dövrdə tərtər hadisələrində şərlətdirib oğlanları içəri atdırıb zülüm verdirim sən. Oğlanlarımı göndər ora. Özlü qoymuşsan Təhlükəsiz Şurasının böyüyü. Mən səni gözəl tanıyıram. Qardaşın oturub Dövlət Təhlükəsizlik Xidmətinin Antiterror İdarəsinin rəis mamidir. Köhnə Yasamal rayonunun KTB-nin sədridir. Erdar Mahmudovun şərəfsiz uğraşın. Rusun sağ əlinin əlaltılarından biridir. Mütəllim Usubov. Siz bugün Qarabağda olmalısınız. Siz yalancı kabinet generalları. Bugünkü gün bizim Qarabağ torpağında qanlarına dökürlər, şəhid olurlar. Əsr səngər generallarımıza baxın. Sizə haram olsun o generallar. Vermişsiniz hələ biz 4-4-300 zvaniyaları vermiş. Hamısını çinlərinizə taxmışsınız. General, general. Siz general deyirsiniz. Səngər generalların atlandırmaqlarısınız. Bugünkü gün çıx. Bütün xalq bu günləri, bütün istir Avropada, istir köhnə postsovet dövründə, hamısı bu günləri ordumuzun ətrafında birləşirlər, hamısı İlham Əliyevə deyirlər ki, sağ olsun, Qarabağ odur, sağ olsun. Amma sizi kimi mundar məmurlara görə inşallah türkümüz orada bizim arxamızda dursun, bizim soldatlarımız, əskərlərimiz qabağa gedə-gedə, Qarabağ alandan sonra, bütün Şuşan alandan sonra sizin də haqq hesabınızı İlham Əliyev verməlidir. Sizin cəzanız yerinə çatmaz ki, siz 10 il, 15 il, 20 il nazir olanlar niyə görə bugünkü günə kimi siz Qarabağ almadınız? Bugünkü gün türkün sayəsində, türkün generalları gəlib İlham Əliyevə deyəndən sonra ki, bu şərəfsizlərin uzmatından indiyənə kimi Qarabağ alınmayır. Ona görə hamınız mış kimi girmişsiniz, bir yerinizə səsinizi çıxarmışsınız. Sizin uzbatınızdandır, Ramiz Mehdiyevlərin, elə bugünkü Ali Məhkəmənin sədri, Ramiz Rızayevlərin, Eldar Mahmudovların, Əli Həsanovların, hamısı sizin uzbatınızdandır, hamınızın oğlanları generaldır, hamımızın oğlanları generaldır. Ramiz Mehdiyevin erməni qarnından çıxan oğlu Teymur, general mayor, sənin oğlun general polkovnik, bir oğlun general mayor, kürəkənimə də general vermişsən. Nə poxa dərmanlar eləyiblər, nə düzsüz aliyyətlər olub ki, general olublar, hə? Özün də deyirsən ki, Qarabağlıyam, özün də ki, Xocalıdansan. Sən təmiz Qarabağlı ola bilmərsən, Ramin Yusufov, mən səni bilirəm. Sən o qədər əlin, bura kimi yox, bura kimi qana batıb sənlərin. Sən o qədər təmiz Qarabağlıları şərlətdirib, içərdə çürütdürmüsən. Sən şərəfsiz, bizim amonçu Rövşən Cavadovun vaxtında Allah onu qəni-qəni rəhmət eləsin. Vuruşan amonçular təzəlicə hamısı qutarlar həbslərlə. 10 il, 12 il, 15 il hamısı heçlərdən Qarabağ uğrunda getdər olar, cəzasını çəkdər. Amma bugünkü gün türkün sayəsində bizim ordumuz İlham Əliyev
Bəli, bu günlər Ali Baş Komandı hamzon başına ətrafına yığışmışıq. Qarabağ uçsa hamı deyəcək sağ oluna. Qarabağ uçsa. Sonra gəlib siz bunların hamısını təmizləməlidir. Təmizləməsə onunla yenə biz mübarizəmizi aparacağıq. Niyə görə sən də oğlum bu evdə oturmalıdır? Hə, Ramin Yusufov, niyə? General, leytinat da səhvlənməmsə, general polkovnikdir. Nə qoğa dərəmadır, nə qoğa iyi bu? Bax, əsas məsələ budur. Sizin kimlər qoymurdunuz bir ay bundan qabaq Türk səfirliyinin qabağına Azərbaycan qadınları çıxandı, Türkün bayrağını qaldıranda səni kimləri, Nəcməddin Sadıqovlar, Ramiz Mehdiyev Oğraşlar Türk bayrağını salırdınız ki, qoy Türkün generalları Tayyip Erdoğan inci düşsün, kömək eləməsin. İndi bilinir ki, siz nə məsələ qulluq eləyən şərəfsizlər olmuşsunuz. Siz bax bunlar olmuşsunuz. Yaxşı ki, İlham Əliyev göz olsa ayıldı, sizin hamınızı ev ustağı verib, tək özü qabağlı gedir. Bax budur, siz belə mundarlar olmuşsunuz. Sizin ucbatınızdan 30 ildir, 30 yaxındır bizim torpağımız erməni işğalı altında olur. İnşallah bir həftəyə 30 il ala bilmədiyimiz torpağı sizi kimi nazirlərə görə, Nəcməddin Sadıqov kimi oğraş vətən xainlərinə görə, Ramiz Mehdiyev kimi ruslara görə, Eldar Mahmudov kimi şərəfsizlərə görə Türkün sayəsində biz bir ay alıb, onda görəcəksiniz ki, sizin dalınıza nələr soxacaq. Sağ olun, əziz izləyicilər.